Rusya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə qismən səfərbərliyi müzakirə edib. Bugün Rusya Prezidentinin rəhbərliyi ilə Təhlükəsizlik Şurasının daimi üzvlərinin operativ müşavirəsi keçirilib. Putin bildirib ki, səfərbərliyə yalnız ehtiyatlı olan vətəndaşlar ilk növbədə tələb olunan ixtisasa və təcrübəyə malik şəxslər cəlb olunur. Rusya Prezidenti səfərbərlik zamanı bütün səhvləri düzəltməyi və qanunsuz sağırılan vətəndaşların geri qaytarılmasını tələb edib.